Mən Mingəçevir Dövlət Universitetinin Mühəndislik Fakültəsinin birinci kurs tələbəsi Rəhimova Salatın İnformasiya Texnologiyaları ixtisasının 20 sayılı qrupunda təhsil alıram. Hal-hazırda imtahanlarımız davam edir. Mən əminliklə deyə bilərəm ki, universitetimiz pandemiya dövrünün uğurlu ali təhsil müəssisələrindən biridir. Bu həssas dönəmdə universitetimiz biz tələbələri tədris prosesində davamlılığın təmin olunması üçün hər şey edir. Onlayn dərslərin normal şəkildə keçirilməsi və müəllimlərimiz tərəfindən bizə ötürülən biliklər məsafədən imtahanlara hazırlaşmağımız üçün yetərli oldu. Bizə təqdim olunan elektron resurslar, imtahan suallarının azaldılması və suallara qısa konkret cavabların əvvəlcədən verilməsi ürəyimizi oldu. Universitet rəhbərliyinin müəyyən etdiyi prinsiplərə əsasən, müəllimlərimiz biz tələbələrə həssas yanaşır və qiymətləndirmə zamanı hər tələbənin fərdi durumunu nəzərə alırlar. İmtahan prosesi şəffaf və obyektiv keçirilir. Mən və mənim tələbə dostlarım karantin dövründə Mingəçevir Dövlət Universitetində yaradılan şəraitdən məmnunuq. Bütün imtahanları müvəffəq qiymət alacağıma inanıram. Mingəçevir Dövlət Universitetinin tələbəsi olmağımla fəxr edirəm.